Gəl məni ucuz tutma sən. Getmişsən heç qayıtma sən. Ha, saxla. Qayıtmısan nədir? Qayıt, pulu da vermişəm. Yox deməli, vallahi yox. Nə var bu uşağı gecə vaxtı qışqırdırsan burada? Ağsaqqal, yer getişinlə məşğul ol. Gözün ölüm-dirim məsələsidir burada. Aa, Serenada. Mən elə bilirdim ki, sən nə vaxtın mənim üçün gələcəksən. Xala, sənə qurban olum. Mən sənə serenada oxuyanam. Ayıb olsun sənə. Ruba xanım, narahat olma. Bu saat mən onu başa salacağım. Ha, bir sevgi mahnısı oxu, bir nəsə oxu. Düşürsən Ay, sağ ol. tez-tez yada, demirəm dosta yada. Saxla kişi. İlkin, sən qayıtmalısan, xeyri yoxdur, qayıtmalısan. Ay kişi, qayıtmıram da qayıtmıram. Lazım olsa səhərə kimi oxuyacam, oxu. Allah yekür başıma. Hə, biabır elədin qonşuların yanında məni. Bax sənə deyirəm, səni bir də Rubabanın pəncərəsinin altında görsəm, bu tüfəng açılacaq. Məşhur aktyor Elşən Orucovun əlinə silah alma səbəbi nədir? Elşən bəy nə baş verir? Atacam. İlkin əfərə qayıtmasa atacam. Bu lap ağ elədi. Xeyri yoxdur, atacam. Niyə? Nəyə görə? Atacam. Gözləyin, bir dəqiqə gözləyin. Ay kişi, nə edirsən sən? Qonşum de bu mən. Mənə dəxli yox. Sən məndən verişə çıxmasan, ağzından atacam bunu. Ha, mən vecimə də görə, hara istəyirsən at. Gecə vaxtıdır, qonşular oyanar, eləyər, bəsdir. İlkin bəy, televiziyaya qayıtmama səbəbiniz nədir? Yığışdır da sən də bunu da. Mən cavabımı aldım. Ha, İlkin, nə istəyirsən? cəmaat mənim üçün darıxıb, başa Ha, düşmürsən. sənin üçün darıxmır, cəmaat mənim üçün. Bərəkallah. Kimsən ki, cəmaat? Ha, kişi, səndən mən olayım yerdi, qaqaş. Sən Agin Kazımovsun. Sən də Larissən. Əziz tamaşaçılar, gözünüz bizdə olsun. Qırğın olacaq. Vur, elə xoşuna gələcək, vur. Niyə vurmursan? Ha? Qiymətini bilirsən bunu?